Dəyərli izləyicilər, bu videoda elektron imtahan platformasında imtahana necə qoşulacağınızı addım-addım izah edəcəyik. Əvvəlcə müəlliminiz və ya kursunuz tərəfindən sizə təqdim olunan imtahan kodunu əldə edin. Hər kod xüsusi olaraq sizin imtahanınız üçün hazırlanır. İndi telefon, planşet və ya kompüterinizdən e-imtahan.com saytına daxil olun. Əsas səhifədə yerləşən imtahana giriş bölməsinə keçin, kodu daxil edin və imtahanı başla düyməsinə klik edin. Qarşınıza qeydiyyat forması çıxacaq. Ad, soyad və tələb olunan məlumatları daxil edin. Daha sonra imtahanı başla düyməsinə klik edin. İmtahan başladı. Sol tərəfdə sual nömrələrinizi görəcəksiniz. Sualı diqqətlə oxuyun. Cavabınızı seçin və növbəti düyməsi ilə davam edin. Yuxarı hissədə vaxt göstəriləcəkdir. Vaxtınızı düzgün idarə etməyi unutmayın. Bütün sualları cavablandırdıqdan sonra bitir düyməsinə klik edin. Sistem sizdən imtahanı tamamlamağı təsdiqləməyinizi istəyəcək. Təsdiqdən sonra nəticəniz anında ekranda görünəcək. Nəticə səhifəsində doğru və səhv cavablarınızı, ümumi balınızı, statistik göstəriciləri görə bilərsiniz. Müəlliminiz aktiv edibsə, sertifikatınızı da buradan yükləyə və ya çap edə bilərsiniz. Elektron imtahan platforması. Sadə, sürətli və etibarlı onlayn imtahan platforması.